Rəsmi Bakının Qarabağ Ermənilərinə təklif etdiyi plan onlar üçün nə qədər cəlbedicidir. Söhbət Azərbaycan hökumətinin açıqladığı reintegrasiya planından gedir. Planla bağlı şərtlərə keçməzdən öncə Qarabağın Erməni sakinlərinə nə vəd edildiyinə baxaq. Erməni sakinlərin yaşadığı ərazilərdə idarəetməni Azərbaycan Respublikası prezidentinin xüsusi nümayəndəlikləri həyata keçirir. Sakinlər xüsusi nümayəndəliklərin işinə cəlb oluna bilər. Azərbaycan qanunvericiliyi əsasında seçkilər vasitəsilə bələdiyyələr formalaşdırıl Bütün sakinlərdən silahlar yığılır. Ərazidə ictimai asayişi və sakinlərin təhlükəsizliyini Azərbaycan Respublikasının daxili işlər orqanları təmin edir. Sakinlər daxili işlər orqanlarına işə cəlb oluna bilər. Ərazidə Azərbaycan manatı tam istifadəyə keçir. Fermerlərə subsidiyalar verilir, onlar torpaq vergisi istisna olmaqla bütün vergilərdən azad edilir. Sakinlərə sosial güzəştlər, məşğulluq proqramları da şamil edilir. Sakinlərinin öz mədəniyyətini, etnik mədəni xüsusiyyətlərini qorumaq və inkişaf etdirmək hüququ təmin edilir. Dini etiqad azadlığı, mədəni və dini abidələrin mühafizəsi təmin olunur. Ərazidə erməni dilinin istifadəsinə imkan yaradılır. Prezident administrasiyasının məlumatına görə plandakı bu təkliflər bundan öncə Qarabağın erməni sakinləri ilə keçirilən 3 görüşdə müzakirə olunub, müzakirə ilə bağlı detallı açıqlama verilir. Rəsmi Yerevan isə Qarabağda demək olar ki erməni sakinin qalmadığını deyir. Ermənistan hökuməti 100 mindən çox Qarabağ sakininin oranı tərk etdiyini iddia edir. Oktyobrun 1-də Qarabağa səfər edən Birləşmiş Millətlər Təşkilatının missiyası da bəyanatında yazır ki, Qarabağda hazırda 50 min arası erməni sakini qalır. Bəs Azərbaycan hökumətinin reintegrasiya adına təklif etdikləri köçədən erməni sakinləri kir qaytara bilərmi? Ermənistandandan siyasi şərxsçi Paris Navasardyan buna inanmadığını deyir. Diqqəti ona da çəkir ki, sözü gedən planla bağlı erməni sakinlərin yalnız iki seçimi var. Onu ya qəbul etmək ya da etməmək. Bu planın hazırlanması isə birtərəflə olub. Erməni sakinlərin heç bir fikri, təklifi, istəyi soruşulmuyor. Qaraqov ermənilərinin adından nə isə demək çox çətindir. Düşünürəm ki, bu plan 1920-ci hərbi əməliyyatından öncə onlarla müzakirə olunmalı idi. Mən bildiyimə görə Qarabağın yerli hakimiyyəti rəsmi Bakı ilə dialoqa hazır idi, amma onların görüşlə bağlı son təklifi vaxtı ilə olaraq ignor edildi. Artıq hərbi əməliyyatın ardından köçən erməni sakinlərinin geri, özü də bir tərəfli qoyulan tələblər altında qayıdacağını gözləmək çətindi. Bu insanlar aylarla blokada altında yaşayıblar, hərbi toqquşma ilə üzləşiblər. 2020-ci ildə onlar üçün kifayət qədər neqativ təcrübə olub. 10 minlərlə erməni sakin 9 noyabrda imzalanmış üçtərəfli atəşkəsdən sonra bölgəyə qayıtdı. Amma bu 3 ildə onların oradakı həyatını müsbət dəyərləndirmək mümkün deyil. В случае на документы предлагаемые условия не были BMT-nin bölgəyə səfər etmiş missiyası da bəyanatında yazır ki, dinc əhaliyə qarşı zorakılıq halları ilə bağlı yerli əhalidən heç bir şikayət eşitməsələrdə, indiki mərhələdə yerli əhalinin geri qayıtmaq niyyətində olub-olmadığını müəyyən etməyi çətindir. Missiya hesab elir ki, bunun üçün inam yaradılmalıdır. Vaxta və bütün tərəflərin səylərinə ehtiyac var. Konfliktoloq Arif Yunus isə hesab elir ki, açıqlanan reinteqrasiya planı hazırda nə Qarabağın erməni sakinləri üçün əhəmiylidir, nə də rəsmi Bakı bununla köçü edən ermənləri geri qaytarmaq niyyətindədir. Belə bir planın varlığı sadəcə qərbə hesablanmış bir addımdır. Əsas odur ki, Kərbin bu ə, öz mövqeyi var. Onlar indi baxırlar Azərbaycan rəsmilərinin Qarabağla bağlı siyasətinin siyasəti nədən ibarət olacaq? Yəni indi Azərbaycana baxaq görək. Əgər Azərbaycanın həm Qarabağla bağlı, Qarabağ deyəndə orada tutsam ki, Ə, erməni abidələri sökməcəklər, misal üçün. Fikir verəcəylər Azərbaycanın ə, Ermənistanla danışıqlarda mövqeyini nədən ibarət olacağını. Çox şey fikir verəcəylər. Hələ ki, hələ ki, mən belə başa düşürəm ki, burda tələsmirlər. Azərbaycana qarşı xalsı bir şərt bir sanksiya ilə bağlı sənəd qəbul edirlər. Amma bu demək deyil ki, vəziyyət bizim xeyrimizədir. Gər bütün önəmli biz və Erməni yox. Rusiya məsələsidir. Əgər Qarabağ məsələsi həll olsa, deməli ruslar çıxıb gedəcəklər. Kimə lazımdı bu Rusiya sümmərimi belə çıxıb gedəcək. Əgər onlar çıxıb getsələr, deməli sual altında olacaq Qömrədə Rusiyanın hərbi bazanın taleyi. Yəni bütünlükdə Rusiya çıxıb getməli idi. Əsas budur. Am bu deməkdir ki, Azərbaycanla bağlı əgər Azərbaycan ə öz xarici siyasətində Qərblə bağlı ya da Qarabağ məsələsini ya da Ermənistanla bağlı ə radikal dəyişiklik etməsə onda garantiyası yoxdur ki, Azərbaycana qarşı yoxdur. Çünki mən bilirəm ki, bax oktyabr ayı çox çətin bir ay olacaq bizim təfəccül. Sentyabrın 19-da Azərbaycanın Qarabağda antiterror adlandırdığı hərbi əməliyyatın ardından separatçı Qarabağ rejimi ilə silahlı dəstələrin buraxılması barədə razılaşma olub. Daha sonra Qarabağdakı tanınmayan qurum özünü buraxdığını elan edib. Bir neçə gün ərzində Qarabağın erməni sakinləri kütləvi şəkildə Qarabağdan köçüblər. Bu olaylardan sonra Azərbaycan və Ermənistan liderlərinin ilk dəfə oktyobrun 5-də Kanada'da görüşü gözlənir. Hər iki tərəf bu görüşdə sülhə bağlı irəli doğru addım atılacaq ona ümid etdiklərini açıqlayıb